Dəyərli izləyicilər, bugün fevral ayının 25-idir. Müdafiə Nazirliyinin son dəqiqə yaydığı məlumatı diqqətinizə çatdırmaq istəyirəm. Fevralın 24-ü saat 21:40-da Ermənistan Silahlı Qüvvələrinin bölmələri Dəbəli rayonunun Araz dəyən yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun Heydərabad yaşayış məntəqəsi istiqamətindəki mövqelərini atıcı silahlardan atəşə tutublar. Bir daha qeyd edeyim ki, Müdafiə Nazirliyinin bugün səhər, yəni fevral ayının 25-i səhər yaydığı məlumat bundan ibarətdir. Allah ordumuzu qorusun.